Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər. Reaksiya TV-nin efirində sos reaksiya verilişidir. Hamınızı salamlayıram. Bugünkü qonağım tarixçi, araşdırmaçı, yazar Ramazan Hüseynlidir. Biz onunla sizi maraqlandıran bir çox məsələlərə aydınlıq gətirəcək. Hər vaxtınız xeyir Ramazan müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun, hamınızı çox xoş gördük. Deməli Ramazan müəllim, öncə gəlin oradan başlayaq ki, bu günləri bizim hamımızı düşündürən suallar var. Bu suallardan biri Zəngəzur, Şərqi Zəngəzur bu sualdır. Şərqi Zəngəzur haradır, Zəngəzur haradır? Birinci bu haqda sizdən məlumat alaq. Çox sağ olun, minnətdarıq. Bugün doğrudan da ictimaiyyətdə müəyyən bir coğrafi anlam deyiləndə, Zəngəzur deyiləndə düşünülür ki, bunun Şərqi Zəngəzurdursa bunun qərbi ha tərəfdədir. Bəli. Başqa bir cəhətlərdə də var ya yox. Ona görə də hesab edirəm ki, ümumiyyətlə Qarabağ deyilən bir əraziyə bir aydınlıq gətirək ki, qoy gənc nəsildə və digər lap yaşlı nəsil bilməyənlər də bilsinlər ki, çünki Sovet hökuməti dövründə Qarabağ deyiləndə Aran rayonları nəzərdə tuturdu. Ortada bir dağlıq Qarabağ yaratmışdı Sovet hökuməti, oradan yuxarı tamam başqa adlanırdı. Əslində isə Qarabağ harada? Qarabağın ərazisi Gəncə Qarabağ bədərbəyliyi yorubdu. Yəni Qarabağ Gəncə bədərbəyliyi. Onun ayrı inzibati ərazisi var. Qarabağ xanlığının başqa ərazisi var. Qarabağ general qubernatorlarının tamam bambaşqa ərazisi təmsil olunur. Və Zəngəzur dedikdə, Zəngəzur hər üçündə, lap bədərbəylik dövrüdə, yəni 1400-cü illərdə Qaraqoyun dövründən də, sonra xanlıq dövründə də, general qubernatorluq dövründə Qarabağ Gəncə bədərbəyliyinin, sonra Qarabağ xanlığının, sonra Qarabağ general qubernatorluğunun ərazisidir. Yəni konkret olaraq Qarabağ ərazisidir. Bəli. Heç bir dövrdə başqa bir yerdən idarə olunmayıbdır. Sual ortaya çıxır. Birdən görürsən, bəzi insanlar deyir ki, mən Şərqi Zəngəzuruyam və yaxud Zəngəzuruyam. Amma demək lazımdır ki, Zəngəzur özü Qarabağın özünün əsas əhalisini təşkil edən biri Zəngəzurdur. Yəni Zəngəzurun verilməsində, yəni 1921-ci ildə Zəngəzur verilibdir. O isə yəni qərbi 4 rayon ərazisi, yəni indiki Qaraçaysa, yəni Sisyan, Gorus, Miğri, Kafan bu ərazi qərbi Zəngəzurdur. Bu ərazi elə bir ki, bizim o milli hökumətimizin ərazisidir də. Bəli, bəli, milli hökumətimizin ərazisidir. Konkret Qarabağ General Cumhuriyyəti, Xalq Cumhuriyyətinin ərazisidir. Qarabağ General Qubernatorluğu tərəfindən idarə olunurdu. Onun konkret ərazisidir. General Qubernatorluğunda rəhbəri Xosrov bəy Sultanov idi. Paşa bəy oğlu Sultan bəy, yəni Xosrov bəy idi. Yəni mərkəzi də Qarabağ General Qubernatorluğunda mərkəzi Şuşa şəhəri idi. Yəni orada təbil təslim axtı var. Orada Sovet hökuməti gələndə, süqut eləyəndə orada Zəngəzurun da təbil təslim axtında hansı kətlər, hansı nə qədər ərazi filan təbil təslim axtında öz əksini tapır. Sonradan yəni az bir müddət ərzində Sovet hökuməti Zəngəzuru bizdən aldı. Bir mərkəzi komitənin bir qərarı ilə, nə də dövlət qərarı da yoxdur ki, elə mərkəzi komitənin bir 3-3 nəfərin səs verməsi ilə Zəngəzurun bir hissəsini, yəni bəri hissəsi qaldı özümüzdə, o tərəf hissəsi, yəni bu hissəsi hansı idi? Bəri hissəsi indiki Qubadlı, Zəngilan, Cəbrayıl, yəni Cəbrayilin bir hissəsi, bir də Laçın, Kəlbəcər. İndi deməli belə anlaşılır ki, bunlar da Zəngəzur sayılırdı. Bəli, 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 bəli. Yəni Zəngəzur qəzadır. Zəngəzur nə xanlıq deyil, nə bəylərbəylik deyil. Yəni Qarabağ xanlığının Qarabağ ərazisidir, sonra Qarabağ general qubernatorluğunda bir ərazisidir. Yəni konkret olaraq Qarabağ cəmaatıdır, köhlü Qarabağ cəmaatıdır, burada başqa məsələdən söhbət gedə bilməz. Biz bu əhalidir, sonra Qərbi Azərbaycandan əhalisi çıxanda, istər əvvəl, istər sonra çıxanda, biz bu əhalini niyə Ermənistanlı kimi qəbul etdik? Bəli. Çünki artıq Sovet Ermənistanının ərazisinə daxil oldu, Sovet hökuməti əlimizdən aldı, verdi Ermənistana. O əhali zaman-zaman çıxdıqca biz onları Ermənistanlı kimi qəbul etdik. Əslində isə sırf bu 4 rayonundan da olan əhali sırf Qarabağ cəmaatıdır. Bu 4, yəni Gorus, Miğri, Sisyan, Kafan. Başqa bir ərazidə var. Cumhuriyyət başqa bir ərazidə vermişdi. Göyçənin göldən bəri olan hissəsi ki var, o göldən bəri olan hissəsi, yəni bizim 1919-cu seçkilərdə bizim Göyçə dairəmiz var. Özü Gəncə general qubernatorluğuna tabidir. Heç ondan danışan yoxdur. İndi doğrudur, oradan bir koridor olacaq, oradan bir yol olacaq, böyük bir, yəni oradan
Möhteşem bir demir yolu filan böyle kat geçecek diyen ile Zencezur öyle böyle de işte lor lehçe dedisi mod olup da Göyçe'den danışan yoktu ki Göyçe'den indi yol çeşmirdiğini hiç danışmıyor. Yani. Azerbaycan medeniyetinin, Azerbaycan şifahi halk edebiyatının, yazılı halk edebiyatının, Azerbaycan şehriyatının mekanı, merkezi Göyçe'di. Yani. Yani Göyçe gölü bizim için müqəddəs bir göldü, onu hiç vaxt unutmaq olmaz. Deməli, əziz dostlar, dəyərli izləyicilər, siz də fikirlərinizi yaza bilərsiniz aşağıda rəy bölümündə. Eyni zamanda verilişimizlə bağlı da hansısa sualınız varsa, onu da ünvanlaya bilərsiniz orada. Deməli, Ramazan müəllim, bu məsələyə aydınlıq gətirdik Zəngəzur məsələsinə. Əlbəttə ki, biz 44 günlük vətən savaşına, eləcə də 23 saatlik antiterror tədbirlərində böyük qələbə zəfər qazanmışıq və Qarabağımızı işğaldan azad etmişik. Və Qarabağda hal-hazır ki, quruculuq işləri, əhalinin qayıdışı barədə fikirlərinizi almaq istəyərdim. Necə görürsünüz? Necə gedir proses? Şükür Allaha ki, doğrudan adam Qarabağa səfər eləyəndə heç inanmırsan ki, ilahi, görəsən, yəni bu gördüyüm həqiqətdirmi? Mən o özüm oralıyam, orada çox şeylərin şahidi olmuşam. Və ümumi bircə yaşayışın da digər dövrdü hadisələrdə həmişə orada olmuşam. Yani ona göre inanılmaz bir qələbədir. Yani o demek değil ki, erməni bizden güclü. Ermənin arkasında duran qüvvələr, yani bu qüvvələri üzerinde, tək ki orada 5-10, tutaq ki, 10-20 min erməni silahlı qüvvələrinə yox, dünya güclərinin karşısında, bu tədbirin, təpkinin karşısında, yani burada antiterror əməliyyatı keçirmək ve bugün de sözünü demek, bu elə belə məsələ deyil. Ali Başkomandanın, Azərbaycan əskərinin qanı və yaralı qazilərimizin canı hesabına azad olunmuş bir ərazidir. Şükürlər olsun, işlər gedir, yəni qani edir, hamını qani edir. Ancaq məsələlər var ki, bildiyiniz kimi mən həmişə də, yəni bir ziyalı kimi bu bölgədən olmuş adam kimi, həmişə mən deyirəm ki, kətlərin birləşdirilməsinin mən konkret əleyhinəyəm. Ola bilməz. Yəni kətləri, əhalini yaşadığı əraziden, qəbirsanlığından kənarlaşdırmaq olmaz. Cənab Prezidentə düzgün layihə təqdim etmək lazımdır. Şəhər ətrafı yaxın kətlər varsa bunları birləşdirmək lazımdır. Ancaq bu bizim bəzi kim bu tender bəylərimiz ki var, bunlar üzərinə biraz ucuz başa gəlsin deyə gətirib layihə təqdim edirlər ki, bunu da bura birləşdirsək daha yaxşı olar. Amma anlamaq lazımdır ki, bu kəndin, tutaq ki, bu 50 evdirsə, bunun 300 il yaşı var, bunun 200 il yaşı var, bunun qəbirsanlığı var və bunun yerləşdiyi coğrafiyada sel su bunu basmır. Yəni bütün bu məsələləri hamısını önəmə gətirmək lazımdır və hesab edirəm ki, bu məsələlərdə müəyyən dəyişikliklər eləmək lazımdır. O tender bəyləri ilə də bir görüşmək lazımdır. Onlar ifrat dərəcədə yəni bədxəşlik eləyə bilməzlər. Dövlətin, hökumətin ayırdığı vəsaiti yerli yerində və cənab prezidentin qarşısında belə də hesabat verməyə həmişə hazır olmalıdır. Həm də bu bir müqəddəs işdir də. Yəni biz o torpaqları şəhidlərimizin qanı ilə işğaldan azad etmişik. Orada quruculuq işlerinden məşğul olan adamlar da bu işlere müqəddəs iş kimi baxmalıdır. Yəni oradan sən nəsə uğramaq, oradan nəsə qapmaq, onu nəsə eləmək bu artıq nəinki belə deyək, həm də bir vicdan məsələsidir. Allah qarşısında bir xidmətdir. Zahar bəy, Allah keçsin günahımdan bu xalqın, bu millətin biz canlı şahidləriyik də bu iş hadisələrin Məkkəsi, Mədinəsi Qarabağda. Qarabağda görülən işlərdən pul uğurlayıb, pul qazanmaq meçiddən uğurluğa bərabərdir. Çünki onun hər bir metrində Azərbaycan şəhidinin qanı var. Oradan uğurluq eləmək, eşidir yəqin ictimaiyyət, oradan uğurluq eləmək meçiddən uğurluğa bərabərdir. Orada fırıldaq gəlmək, gedib Quranı ayəsini tərsinə oxumağa bərabərdir. Ora hər bir metrində qan tökülmüş bir ərazidir, bir coğrafiyadır. Və çox xahiş edirəm, bəzi yoldaşlardan, bəlkə də efirdə yeri olar, yeri olmaz. Ora turist səfəri gedənlər, portaldan çəkənlər, qoltuğunuza 750 qram araq vurub, özə bu biyabırçı paltarlarla yanınızda başqa adamlarda aparmayın. Ora bizim ziyarətgahımızdır. Ora bizim Məkkəmizdir, Mədinəmizdir. Gedəndə ananızdan, bacınızdan, heç olmasa könəndə Şuşanın o qayalarına baxanda biraz utanmaq lazımdır ki. Görəsən ilahi, bunu çıxan oğlanlardan neçəsi getdi, neçəsi qaldı.
Oğulların ruhu baxır orada. Orada ədəbsizlik eləmək olmaz. Orada ədəbli paltarla getmək lazımdır. Ziyaratgahdır. Qarabağda belə adi elə gəldim burada filan kəs bir şirkət açdı və o şirkətə də yer ayırdılar ki, əç, biç, yox olamaz. Bir məsələnin üzərinə siz sual verməmişdən mən qayıtmaq istəyirəm. Buyurun. Bunu azad eləyən Azərbaycan əsgəri, Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan əsgəridir. İndi bugün görək, burada yetişdirilən məhsuldan Azərbaycan əsgərinə biz pay verə bilirikmi? Xeyr, bu təsərrüfatsızlıqdır. Göykə aşırımında, qarın şaxtanın içərisində duran Azərbaycan əsgəri 100 min yeşik arıdan orada 1 kilogram heç olmasa bal aparıb ona verdikmi? Orada yetişdirilən məhsullardan, qoyun, quzu ətindən, o belə deyək, təzə ətdən, süddən, qaymaqdan Azərbaycan əsgəri bir qaşıq dadır mı? Bunu həyata keçirmək lazımdır. Onun, o Azərbaycan əsgərinin qanı, canı bahasına əmələ gəldi bu işlər. Yəni, burada yetişdirilən, elə bir təsərrüfat mexanizmi yaratmalıyıq ki, həmi əhali dolansın, həmi bahasını qaradan götürürsün, həmi də Azərbaycan ordudan duran, Qara Gölün, Laçının Qara Gölündə duran Azərbaycan əsgəri, o qarı dağda duran Azərbaycan əsgəri orada yetişdirilən məhsuldan yeməlidir ki, onun taqəti olsun, da tenderinin alınan ətdən yox. Yəni, hesab edirəm ki, bu məsələlərə diqqət ayırmaq lazımdır. Taxıl əhmək olmaz, taxıl bəri tərəflərdəkilər, alan tərəfində. Ancaq yetişdirilən ət məhsulları, süd məhsulları, yağ, bütün Azərbaycan ordusunun təminatı o yararlı torpaqda yetişdiriləndən getməlidir. Nəinki kənardan alınmaq. Hesab edirəm ki, bu məsələyə önəm gətirmək lazımdır. Azərbaycan əsgəri o yetişdirilən o Qarabağa əmlik deyil, onun ətin yeməlidir. Nəinki onu... Orada Azərbaycan əsgəri dursun qarada, yetişdirilsin, Bakının restoranlarında yarım müddər yesin. Olmaq və ədalətsizlikdir. Qarabağ, Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan əsgərinin qanı, canı bahasına azad olunmuş ərazidir. Yetişdirilən hər bir məhsulda da onların payı var. Bəli, deməli, Ramazan müəllim, elə bu məhsullardan söz düşmüşkən, kənd təsərrüfatı, ərzaq məhsullarında bahalaşmalar müşahidə olunur. Və əhalinin də narazılığı var əlbəttə ki, bu istiqamətdə də sizin belə deyək, məlumatlısız fəaliyyətiniz olub deyənə sualı sizə verirəm, kənd təsərrüfatı ilə bağlı. Kənd təsərrüfat məhsullarının bahalaşması nə ilə əlaqədardır sizcə? Zahar bəy, bu əhalinin, ictimaiyyətin əhalinin ən ağırlı sahədir. Yəni bu, mən özüm də kənddə anadan olmuşam, orada büyümüşəm, əlaqəm var. Bu saatı bu dəqiqə deyərəm ki, hamını narahat edən bir məsələdir. Yəni, Çəkkinin, vətəndaşın bir bazar zəmbili var. Həmişə onunla hesablanır. Bu günləri ərazi başdan başa boş. Demək olar ki, ölkə rəhbəri və eşitsin yetkililər mənim dediyimi. Ölkə rəhbəri istənilən vaxt kifayət qədər bura vəsait ayırıbdır. Lakin vəsait təyinatında xərclənmədiyi üçün yalancı hesabatlar verilir, yəni yerində təyinatında xərclənmədiyi üçün bugünkü gün bizim bazar iqtisadiyyatından əhalimiz narazıdır. Yəni, nədir əsas məsələ? Cənab Prezident 2-3 dəfə bölgələrdə təsərrüfatların bərpası, onların inkişafı üçün 2-3 dəfə pul ayırıbdır. Bu puldan tikilən, yaradılan təsərrüfatların hansı özün doğrulduqdur? Kimlərə verilib bu pul? Və nə formada verilibdir? Cənab Prezident sərəncam verdi ki, ölkəyə yaxşı cins heyvanlar gətirilsin və onun 60%-ını dövlət hesabına ödənilsin. Nə baş verdi? Deməli, bir az 2-3 il şərait yaratdılar, çasıb zümrədə. Bu sərəncamdan irəli gələn bəzi məsələlərdən yararlandılar, heyvan aldılar, yəni artırdılar, biraz vəziyyət yaxşılaşdı filan bəşməkən. Aradan 2-3 il bundan qabaq bir qərar qəbul yığışdı bizim hörmətli kənd təsərrüfat mütəxəssisləri, bir qərar qəbul elətdilər ki, bəs bu layihədən əhali kasıb zümrə, o belə deyək də, qara cəmaat yararlana bilməz. Niyə eləmək lazımdır? Bunu ancaq iri təsərrüfatlara vermək lazımdır. Mən sual verirəm. Kənd təsərrüfat mütəxəssisləri də baxa bilərlər, yəni oturub onları müzakirə edə bilərik. O bir dənə, iki dənə, üç baş, dörd baş alan maldar, o maldan yararlanan təsərrüfat, o kiçik təsərrüfatın hal-hazırda ondan artırdığı heyvanlar yerindədir.
çok yukarı ranklı adamların himayesinde olan tesarrufatlara verilmiş 4.000, 5.000 hatta 10.000 baş maldan bir tanesi yerinde yoktu. Hardadı bəs? Allah bilir hardadı. Ben 59 milyonla ne kadar korrupsiya idarəsi bir neçəsini tutup kenara pul çıxıbdı geri qayıtmayıb. Nədir hemen puldu da? Kübrələr gəlir. Kübrələr gəlir. Keyfiyyəti yoxdur. Kübrələrin keyfiyyəti yoxdur. Dövlət alladırlar. Bu işlə məşğul olanlar. Demək olar ki, məhsuldarlıq aşağıdır. Planlı surətdə təsarifatların idarə olunması yoxdur. Bir başka bir qərardan deyim. Deməli, Cənab Prezident ərzaq buğdasının yəni çoxaltmaq üçün, özümüzdə istehsalını artırmaq üçün kəndlərə də yəni 10 qəpik bazara satın almada 10 qəpik ərzaq buğdası üçün də yəni qərar verdi ki, kim ərzaq buğdası yetişdirirsə və onu bazar qiymətindən də 10 qəpik də artıq, yəni 4-də 1-i qədər orta bazar qiymətindən əlavə pul ödənilsin. Nə baş verdi? Dərhal bizim ağıllılar, kənd təsarrufatını bilən ağıllılarımız yığışdırar nə qəbul elədilər? Hansı qərarı qəbul elədilər? Deməli, suarma sistemleri ki var, o damcı suarma sistemleri var. O sistemlerin altında kimin buğdası varsa, demək olar ki, bu ərzaq buğdası hesab olunur. Min illərdir bizim öküzünə, cütünə, traktoruna əkib yediyimiz buğda, sən demə heyvan buğdasıymış, mal buğdasıymış, bunu bir yemək olmaz. Sual ortaya çıxır, necə ola bilir ki, Qazaxıstanda suarma sistemlərinin altında suarılır bu buğda, Rusiyada suarma sistemləri altında bu buğdanın, necə ola bilər ki, bizim min illərdir bu buğdanı əkib yiyən babalarımız 120-130 il yaşadı, bizə gəldi bir iki il bundan qabaq qərar çıxdı ki, sən demə bu buğdanı yemək olmaz, çünki bu suarma sistemləri deyil. Nədir, məsələnin kökündə nə durur? Çünki suarma sistemləri yuxarıdakılara bağlıdır. Cənab Prezidentin isə bu işdən xəbəri yoxdur. Yəni, əhalinin birinin 5 hektar yeri var, elə deyil. 5 hektar yeri buğda kibdir, elə mi? Analiz eləməlisən ki, bu ərzaq buğdası kimi qəbul onun kilokavinası uyğundur yoxsa yox? Yoxsa sən nə vaxtdan görünüb ki, buğda, belə de el dilində deyil, buğda dimdiyindən su içir. Ayağından su içər, dimdiyindən balalar. Nədir? Buğdadır. Deməli, burada bir anormallıq var. İkinci bir məsələ, mən hesab edirəm ki, və cəmaatın da o belə deyək, ölkə rəhbərinə müraciəti, hökumətimizə müraciəti ondan ibarətdir ki, kəndlinin istehsal etdiyi məhsulu dövlət almalıdır, tədarük idarələri olmalıdır. Yəni, o alıcı axtarmamalıdır, tədarük idarələri var idi. Tutaq ki, biri, laf belə deyək, Göyçayda, Kürdəmirdə biri nar yetişdiribdi. İndi bunun alıcısı bir nəfər, iki nəfərdir. Bu bir nəfər, iki nəfər hansı qiyməti deyirsə o qiyməti alır. Bu yazıq almalıdır da. Ancaq dövlət bunu kasıbın istehsal elədiyi məhsulu, kətçinin istehsal elədiyi məhsulun alıcısı dövlət özü olarsa, həmi dövlət özü varlı olar, həmi əhalinin büdcəsinə daxil olar, həmi də dövlətin büdcəsinə daxil olar. Biz sadəcə misal deyim. Tutaq ki, Azərbaycanın yarısı bu saat tandırxiyar istehsalından məşğuldur. Hara gedirsən indi pomidorxiyar, mən bir dəfə deyilə bir məclisdə də dedim, tədbirdə də dedim ki, bu pomidorxiyar yaxşı şeydir, sonra da İsmail qurbanında gəlin ətlə nə lazım, elə adama bir rəyən, hər yə bir rəyən pomidor yumurta payı verək, gələ bu da qurbanlıq əvəzidə. Pomidorxiyar zəruri ərzaq məhsulu deyil, körək deyil, körək buğdadır, kartofdur, Qarabağ azad olunubdur. Biz ikinci körəyi Qarabağda istehsal edə bilərik. Ağdərə rayonu başdan başa taxılçılıq olubdur, digər hadı indi, Xocavənd rayonu onu kimi taxılçılıqdır, ərə özümüzdədir, öz torpağımızdır. Niyə ki pişməyək bunları? Yəni, biz özümüz ağıllı proqramlar qəbul etməliyik, heyvandarlığı artırmalıyıq. Nə günə qalmışıq ki biz? Nə günə qalmışıq ki? Biz ət, yağ, süd məhsullarını biz kənardan gəlməsə bizdə bir, necə deyim, bir katastrof gözlənilir. Hansı ki bu əhali, ey xalq və Azərbaycanın bu kət təsarrufatı ilə məşğul olan insanlarına deyirəm, bu ölkə Bakı neftinə qədər aqrar ölkə olubdu. Bunun əkinçilik, biçinçilik tarixi var, mədəniyyəti var özünün. Bu əhali heyvandarlığı da məşğul olmağı bacarır, bu əhali əhməyi də bacarır, biçməyi də bacarır. Yetər ki, buna bir yaxşı proqramlı surətdə, belə deyək də, hər bir zona üçün spesifik əkiləcək bitkilər var idi.
Bu bitkilerle ekmek lazımdır. Hala ülkede bolluk yaratmak lazımdır. Çörek bolluğu yaratmak lazımdır. Ne vaziyete kalmışız ki? Kenardan bize et gelmese et yoktu. Buğda gelmese buğda yoktu. Topuklarımız da ne bileyim öyle yalandan filandan orada. Ölümümüz niye ekmirik ki? Niye ekmirik? Ben mesela hususi olarak bir meselenin üzerine kayıtmak istiyorum. Konkret olarak et meselesinin üzerine. Buğda meselesi çetinleşende Cenab-ı Prezidentin gösterişiyle erzak buğdasına olan idhal xerçleri üzerinden götürüldü. Yani, yani götürüldü, ehali hamı getirir, ona göre de çörek stabil dayanıp da. Ama görürsünüz et 14 manattan 21-22 manata kadar kalkıptı. Niye? Yani. Et özü de erzak məhsuludur ve zarur erzak məhsuludur. Yani. Yaxşı olar ki, iri ve xırda bunuzlu heyvanlara idhalda orada bir 56 qəpik, bir de 96 qəpik her diri çeksi idxal da var. Azərbaycan büdcəsinə elə də çox təsir eləyən bir rəqəm deyil. Bu da zəruri ərzaq məhsulu kimi. Yəni, qəbul olunsun, bu idxalda olan həmən o belə də kömürü haqqı üzərindən götürürlərsə, orada kasıbın büdcəsinə xeyri təsir edər. Yəni, biz elə bir proqramlar, elə bir qanunlar qəbul etməliyik ki, o qanunlardan kasıb zümrə bəhrələnsin. Oligarxlar yox. Bəli. Parnikiyələr yox. Parnik 10 dənə parniki var. Pomidor istehsal edib 5 nəfər də işlədi. Apardı, satdı, pulun gətirdi. Neçə nəfər adam açdı? Bir ayrıya getdi elə. Ancaq biz şərait yaratsaq ki, bütün əhalinin istehsal elədiyi buğdası, meyvəsi, narı, digər məhsullarının dövlət tərəfindən nəzarət və alıcılıq qabiliyyəti var. Bunun üçün saxlama yerləri var. Tədarükü var, satışı var. Onda nə çətlərimiz boşalmaz. Cənub bölgəsi, Bağşirvan boşalır. Bu ölkənin problemi yalnız Qərb Azərbaycanlılarla Qarabağlılar deyil. Bu ölkənin ümumi özünün yükü var, gücü var. Digər yerdə bizim yaşayışımız var. Bütün bunların hamısı nəzarətdə qalmalıdır. Qubanın dağ kətlərindən əhali cavanlar qaçır. Şamaxıda onu kimi digər. Yəni biz elə bir qərarlar qəbul etməliyik ki, elə bir qərarlar əhali yeri yerində saxlanılsın, dayansın və orada işləsin. Bunun üçün yetər ki, mənə elə gəlir ki, Cənab Nazir, Kənd Təsərrüfat Naziri hər bir bölgədə müşavirələr keçsin, kəndin bölgələrin ağırlı insanları ilə müzakirələr aparsın, nəyi yetişdirmək lazımdır, problem nədir, problemin kökü nədədir? Yəni, o fermerləri qəbul etdim, fermer belə getdi, fermer də biraz o tərəfdən o tərəfə getdi. Bu məsələnin həlli deyil, köklü. Mən bir məsələ deyim və səmimi qəbul edin, Zahar müəllim. Buyurun. Biz ancaq Allah rəhmət eləsin, Heydər Əliyevin Azərbaycan xalqı qarşısında olan xidmətlərindən çəkəndə Naxçıvanski hərbi məktəbi danışırıq və digər məsələləri, zavodları filanlar. Ancaq özəyi, onun özəyi İmam Mustafayev tərəfindən qoyulubdur. Ondan əvvəlcə də Mir Cəfər tərəfindən qoyulmuşdu. Amma böyük inkişafı, böyük bir ordunun yaranması Heydər Əliyevin dövrünə təsadüf edir. Azərbaycanda olan kənd təsərrüfatı mütəxəssisləri, yəni böyük təcrübəsi olan kənd təsərrüfatı mütəxəssislərini dəvət etmək lazımdır. Onlarla bu məsələni müzakirə etmək lazımdır. Necə ki, hərbi məsələləri. Döyüş başlayanda nə oldu? Birinci Qarabağ müharibəsində olan kəşfiyyatda iş olmuş və digər orada insanlarımızın köməyinə ehtiyacımız oldu. Çünki coğrafiyanı tanıyırdı. Bu məsələdə də böyük bizim kənd təsərrüfat mütəxəssisləri ordusu var. Yaşlı insanlardır, onların orta yaşlısı var, yaşlısı var, alimlerimiz var. Dünya səviyyəli bizim buğda sortları yetiştirən alimlerimiz var. Bax, bu insanların tövsiyəsinə, köməyinə ehtiyacımız var. Nəinki, mən təsir haqqında danışacaqdım, nəinki bu universitetlərin hansının qapısını açırsan, görürsən yazırım, management market, management market, Allah kəssin management marketinizi, da nə qədər olar bu ixtisas? Bizə əhalini narahat edən, əhalinin zəif yeri olan kənd təsərrüfat mütəxəssisləri lazımdır. Onlar Avropada gəlsin, onlar təsir alsınlar. Ta nə qədər menecment olar, mən başa düşmürəm, nə qədər marketing olar? Buna ehtiyac var mı? Yəni bizim mütəxəssislərimiz var, kənd təsərrüfat mütəxəssislərimiz. Hesab edirəm ki, bu orduya böyük təcrübəsi, böyük belə deyək, elmi qabiliyyəti, təcrübəli insanlarımız var. Bax, bunların bəli, təcrübəsindən istifadə edib biz ərzaq proqramlarını, ərzaq məsələlərimizi həll edərik. Azad, firavan, müstəqil Azərbaycanda
daha geniş, nəinki dedikodulu, nəinki ehtiyaçlı, ehtiyaçsız və dedikodusuz bir Azərbaycan yaradar. Aydındır Ramazan müəllim. Başqa deyəcəyiniz varsa buyurun. Başqa deyəcəyim heç də yəni elə bir məsələ yoxdur. Bilirsiniz ki, mən Qərbi Azərbaycan məsələsi ilə əlaqədar həmişə sizin efirlərdə olmuşuq, zamanında öz sözümüzü demişik. Hesab edirəm ki, Qərbi Azərbaycan məsələsi, hətta mən Ulu Yurdu Miravan kitabını dəfələrlə demişəm, qutaranda, yox birinci kitabımda. Mən demişdim ki, mənim kitabın redaktoru mənə sual verdi ki, Ramazan müəllim, Qarabağlısa, nə əcəb Qərbi Azərbaycanla bu qədər yana-yana danışırsan? Orada kitab ondan da qutarır ki, Qərbi Azərbaycan, Qarabağ bir bədəndə iki yaradır. Birinin yarası qan verir, birinin isə qaysaq tutur. Mən Qərbi Azərbaycan mövzusuna toxunduqda, onun da üzündəki o qətməyi qopartmaq istəyirəm ki, o da qanasın ki, qan-qana qarışsın. Bəlkə onda bu millət oyana. Və bu müsahibəni də ilk dəfə sizin də cavan vaxtınız, mənim də cavan vaxtım 2004-cü ildə, 2005-ci ildə mən sizə vermişəm və orada da sizin məqalədə getmişdi. Bəli. Yəni, Qarabağ məsələsi yekunlaşdı. İndi qaldı bizim köhnə qan verən o bir yaramız. O bir yaramız üçün çox proqramlı surətdə işləməliyik. Hesab edirəm ki, Qərbi Azərbaycan icması toplantılarını keçirməlidir. Biz çalışmalıyıq ki, beynəlxalq konvensiyalara uyğun olaraq o insanların hüquqlarının bərpa olması barədə tərəflərimizi etməliyik. Tərəflərimizi ta Paşinyana müraciət edib ləyaqətli qayıdış barədə danışmaq olmaz. Tərəflərimizi eləyir. O mülk bizimkidir. Ata-baba yurdumuzdur. Danışıqlar gedir. Sülh danışığına gedirik. Bu bir başqa mövzu. Amma neçə ki biz ora qayıtmamışıq. Qayıtmağımızı təmin olunmayıbdır. Hesab edirəm ki, bu insanların beynəlxalq hüquq normalarına uyğun olaraq, beynəlxalq konvensiyalara uyğun olaraq Qarabağ əhalisini yerinə qayıtdıqdan sonra bu əhalinin də laf elə o dövrdə də heç onu gözləmək lazım deyə tam qayıtsın. Bu əhalinin, Qərbi Azərbaycan əhalisinin köşkünçülük, qaşqınçılıq, statusu qayıtmalıdır, ikili vətəndaşlıq olmalıdır. 92-ci ildən Azərbaycan parlamentinə telegram vurmuşam. Bu barədə mövzum həmişə bu mövzu olubdur. Bu insanların hüquqlarının qorunması olubdur. Bu mövzunu həmişə gündəmdə saxlamalıyıq və Qərbi Azərbaycanlıların qaşqınlıq, köşkünlük statusu bərpa olunmalıdır. Bu mövzuda da yəqin ki, onların özləri ilə də söhbət edəcək. Ta biraz orada, nə bilim, belə oxuyurduq, belə filan olur. Siyasət, dünya, gediş tamam başqa şey tələb edir bizdən. Ona görə də hesab edirəm ki, daha yaxşı olar. Ancaq bir məsələ unutmuyum, icazə buyurun. Verirsən. Məsələ unutduq o məsələni. Bəli, buyurun. Qarabağda gedən antiterror əməliyyatı BMT-nin qəbul etdiyi 4 qərarın yerinə yetirilməsi onun icrasıdırmı? Yoxsa bizim qoçaqlığımızdırmı? Yoxsa ilahi bir hökmüdür? Və şəklini göstərməyi ehtiyac yoxdur. Ancaq bir məsələni deyim Azərbaycan ictimaiyyəti bilsin ki, bu Allahın da özünün bir hökmüdür. 1828-ci ildə erməniləri, yəni Türmənçay müqaviləsindən sonra 40 min ermənini ki, İrandan köçürürlər. Köçürəndə onları indiki Ağdərə rayonu ərazisinə köçürürlər. Bəli. Bu əhali, bu o torpaq bildiyiniz kimi, yəni dəfələrlə demişik, Ağdərə torpağı tərtərin bir 70%-ı, Göranboyun bir hissəsi, Kəlbəcərin bir hissəsi, Ağdan bir hissəsi, bir soyun, bir oğuz soyunun, bir kolanı soyunun torpağıdır. Bunlardan ermənilərin harası xoşu gəldi, o əhali ki, vermək istəmədi. Qribayedov məktub yazdı ki, bunlar burada bunların yaşamağına manikçilik törədəcək. Çarın əmri ilə o əhali 1828-ci ildən köçürüldü. Bu əhali köçürüldü, çox pis şəkildə köçürüldü. Atına, inəyinə, öküzünə yöhülü, ağlaya-ağlaya. Ermənilər gülə-gülə gəldi, onlara müəyyən imtiyazlar verildi. Bu əhali də köçürüldü, yəni Şirvana. Çox əziyyət çəkdi, ölən öldü, qalanı qaldı. Və aradan 194 il keçdi. 194 ildən sonra buradan köçmüş Pirəvət cəmatının içərisindən bir nəfər sərhəd qoşunlarında, bəli, polkovnik leytinant Laçın keçid məntəqəsinə rəis təyin olunur. Həmən o 1828-ci ildə köçürülən əhalinin o ağlaya-ağlaya o Ağdərənin o
vətən o tərtər boyunda olan ərazini tərk edənin birinin nəvəsidir. Və konkret olaraq Vardanyanı tutandı. Həmin adam. Həmin adam. Bəli. 194 il bundan öncə orada onlar çıxanda ağlaya-ağlaya gedirdi. Antiterror əməliyyatı keçəndə ağlaya-ağlaya Qarabağı tərk edən ermənilər, o da teröristler de var idi, çoxunu indi biz aydınlaşdıramadık. Bütün o 80 min, 50 min erməninin, yalan deyirlər, 100 min ermənicə de orada yox idi. Onun göz yaşlarının şahidi oldu. Həmən o vaxtı ilə o 194 gün bundan qabaq çeçən həmən o kişinin nəvəsinin. Yəni, demək istəyirəm ki, yəni Ali Başkomandanın iradəsi, Azərbaycan əskərinin cəsarəti və BMT'nin qəbul etdiyi qərarların icrası və Allahın hökmüydü Qarabağ azad oldu. Çünki ədalət pozulmuşdu 194 gün bundan qabaq. Sən gələsən, mənim min illər yaşadığım əraziyə göz çıxasan, sevinə-sevinə gələsən, Çar Rusiyası vergisiz, filansız bunlara pul ayıra, torpaq ayıra, min illər yaşadığın əraziyəndə çıxardasan. İndi mən o əhalinin də cənab prezidentin nümayəndəsi ilə o barədə görüşümüz olub, danışığımız olub. O əhali də vaxtilə oradan çıxarılmış əhali, Səlyanda, Qaraçaray İnzibat Ərazi Mərkəzində yaşayır, 35 minlə çox əhalidir. Onlar da öz hesablarına, öz atababalarının qəbirsanlıqları olan yerə qayıtmaq barədə maraqlıdırlar, müraciət ediblər. Yəqin ki, o da öz həllini tapar. İnşallah. Çox sağ olun, Ramazan müəllim, təşəkkür edirəm. Sağ olun, minnətdarım. Dəyərli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldik. Səsləndirilən fikirlərlə bağlı aşağıda rəy bölümündə öz fikirlərinizi yaza bilərsiniz. Sağlıqla qalın.